İqtisadi zonanı izləyirsiniz, hörmətli tamaşaçılar. Prezident İlham Əliyevin aqrar sahənin inkişafı ilə bağlı imzaladığı fərman ölkədə bu sahənin maliyyələşdirilməsində daha da asanlaşdıracaq. Yeni mexanizm fermerlərə girovsuz mikrokreditlər vermə imkanını yaradır. Və biz mövzunu Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Mirzə Əliyevlə davam etdirəcək. Axşamınız xeyir olsun, xoş gördük. Axşamınız xeyir olsun. Mirzə müəllim, məlumdur ki, fermerlərin əsas çətinliklərindən biri məhz girovla bağlı idi, amma indi isə 15 min manata qədər olan mikrokreditləri girovsuz götürmək mümkündür. Maraqlıdır ki, hal-hazırki günə qədər nə qədər şəxs bununla bağlı müraciət edib və 15 min manata qədər girovsuz məbləği nə qədər insan ala bilib müraciət edən şəxs? Bildiyiniz kimi, mikrokreditlərlə bağlı, yəni fermerlərimizə maliyyəyə çıxışın daha da asanlaşması baxımından, xüsusən də pandemiya şəraitində onların bizneslərinin birbaşa maliyyə vəsaitinə ehtiyaclarının genişləndiyi bir müddətdə Cənab Prezident tərəfindən vaxtında və çox onların hər bir fermerin dəstəyi olacaq şəkildə bir qərar verildi və fermerlərimiz üçün girovsuz mikrokreditlərin mexanizminin tətbiq olunması istiqamətində müvafiq addımlar atırdı. Mən bildirmək istərdim ki, təxminən girovsuz mikrokreditlərin verilməsindən bir aya qədər müddət keçməsinə nəzər yetirsək, bugünə qədər artıq 500-dən artıq mikrokredit fermerlərimizə təqdim olmuşdu və bu mikrokreditlərin ümumi məbləği 5 milyon manatdan bir qədər artıqdır. Yəni, bu bir fermerə görə təxminən 10 min manat məbləğində olan kreditləşmə deməkdir. Mən müqayisə üçün sizə ötən illərdəki kredit sayılarını bildirmək istərdim. Məsələn, 2018-ci ildə ümumilikdə il ərzində fermerlərə hardasa agentlik tərəfindən 150-yə qədər kredit verilmişdi. Ötən il ərzində nəqbul kreditlərinə biz nəzər yetirsək, bu rəqəm 730-a bərabər idi. Lakin bu il yalnız mikrokreditlər üzrə ilin ilk 5 ayı ərzində bu rəqəm artıq 500-dən artıqdır. Bəli. Yeri gəlmiş ki, biz istəyərdik ki, bir daha aydınlığı gətirək, bu kreditlərdən kim yararlana bilər və bununla bağlı, yəni kreditlərin həddi ilə bağlı, müddəti ilə bağlı hansısa limitlər varmı? Buna bir daha aydınlığı gətirək. Bildiyiniz kimi, kənd təsərrüfatı məhsullarının istehsalı və emalı ilə məşğul olan istənilən şəxs və yaxud fermer olan və yaxud fermer fəaliyyətinə başlamaq istənilən şəxs mikrokreditlərdən yararlana bilərlər. Yaş həddi olmadan. Yaş həddi olmadan təbii ki, mikrokreditlərin müddəti, yəni istifadə müddəti 3 ilə qədərdir, 1 ilə qədər müddətə fermerlərimizə güzəşt periodu təqdim olunur. Faiz dərəcəsi maksimal olaraq illik 12%-ə qədər müəyyən olunmuşdur. Eyni zamanda mən bildirmək istərdim ki, artıq 12-dən artıq bank bu təşəbbüsə qoşulub, yəni mikrokreditləri artıq fermerlərimizə çatdırırlar. Eyni zamanda banklardan əlavə fermerlərimizin daha da maliyyə əlçatanlığının təkmilləşdirilməsi məqsədi ilə bank olmayan kredit təşkilatları vasitəsilə də bu kreditlər fermerlərimizə təqdim olunur. Və sənəd məsələsi, yəni siz üçün... Bəli, əsas məsələlərdən biri oydu, çünki çox vaxt fermerlər bu sənədləşmə gəlirlərini göstərməkdə çətinlik çəkirlər və bununla bağlı yumuşalma olacaqmı? Təbii ki, bir neçə vacib məsələ var kredit verilişində. Birinci məsələ təbii ki, sənədlərin sayı. Yəni, fermerlər bir çox hallarda, xüsusən də bu real sektora qoyulan kreditlərdə müşahidə olunur. İstər iri həcmli olsun, istər xırda həcmli olsun, çox saylı sənədlərin olması. Bildiyiniz kimi, elektron hökumətlə bircə biz banklarımız üçün belə bir imkan yaratmışıq ki, onlar fermerlər haqqında məlumatları fermerin icazəsi olduğu halda, yəni o banka müraciət etdiyi halda elektron qaydada əldə etmiş olurlar. Yəni fermerlərimiz banka müraciət edərkən yalnız şəxsiyyət vəsiqələrindən yaxınlaşırlar. Qalan digər bütün sənədlər avtomatlaşdırılmış qaydada, istər kredit tarixçəsi olsun, fermerin əmlakı və s. məlumatları elektron kənd təsərrüfatı sistemindən alınır və bütün bunlar dərhal yerindəcə təhlil olunur və fermerlərimiz banka ilk gəldikləri gün ərzində öz kreditlərindən yararlanıb istifadə edə bilirlər. Mirzə müəllim, 15 min manatdan daha yüksək məbləğdə kredit götürən fermerlərində müəyyən çətinlikləri olur. Elə misal üçün, onların da sənəd problemləri olur. Onlarla bağlı hər hansı bir dəyişiklik və yumuşalma gözlənilirmi? Bildiyiniz kimi, ümumiyyətlə, ötən ildən etibarən, 2019-cu ildən etibarən
kreditlerin fermerlerimize çatdırılması istiqamətində bir neçə mühüm dəyişikliklər oldu. Təbii ki, birincisi, qeyd etdiyiniz kimi güzəşli kreditlerin, yəni 15 bin manatdan artıq 200 bin manata qədər olan kreditlerin verilmə şərtləridir. Təbii ki, burada da sənədlərin əhəmiyyətli dərəcədə azalması gündəlikdə var idi və bunlar baş tutdular və mən sizinlə bu sahədə də bəzi rəqəmləri bölüşdürmək istərdim. Artıq cari il ərzində biz fermerlərə verilən 15 bin manatdan artıq kreditlərə baxdığında görürük ki, 182 nəfər bu kreditlərdən yararlanmışdı və bu istiqamətdə təbii ki, heyvandarlıq ilk yerdədir. Bundan sonra əkinçilik sektoru, daha sonra əkinçiliyin alt sektoru olan bağçılıq istiqaməti gəlir. Eyni zamanda bildiyiniz kimi fermerlerimiz tək nəhv pul kreditleri deyil, eyni zamanda kənd təsərrüfatı istehsal vasitələri üçün kreditlərə müraciət edirlər. Məsələn, onlar traktorlar alınması, suvarma sistemlerinin alınması, hər hansı bir texnoloji avadanlıqların alınması istiqamətində müraciət edirlər. Bu istiqamətdə də cari ilin 5 ayı ərzində fermerlerimiz 1600-dən artıq kənd təsərrüfatı texnikası əldə ediblər, yəni ümumi məbləğ burada dövlət tərəfindən bildiyiniz kimi 40%-ə qədər dəyərin güzəşti təmin olunur. Artıq fermerlərimizə cari il ərzində 30 milyon manat güzəş verilib, eyni zamanda kənd təsərrüfatı texnikalarının alınması üçün 10 milyon manat kredit ayrılmışdı və kənd təsərrüfatı texnikalarının da özlərinin girov bazası kimi istifadə olunması nəticəsində fermerlərimizə məqsədli kreditlərə, yəni kənd təsərrüfatı istehsal vasitələri üçün alınmış kreditlərə hər hansı bir girov tərəfi banklar tərəfindən yoxdur. Yəni artıq həm mikro kreditlər, həm də məqsədli kreditlər hansı ki istehsal vasitələrinə gedir. Demək olar ki, banklar tərəfindən tam olaraq girovsuz verilir. Lakin mən bir vacib məsələyə də toxunmaq istərdim. Bankların girov istəməsinin əsas səbəbi nədən ibarətdir? Siz də bayaq gözəl qeyd etdiniz ki, fermerlərimizin gəlirlərinin bir çox hissəsinin rəsmi olmaması və yaxud bankın fermerin gəlirlərini təhlil etmək imkanının olmaması ki, bu baxımdan banklar öz risklərini sığortalanması üçün fermerlərimizdən girovlar tələb edirlər. Bəs maraqlıdır ki, mikro kredit götürən fermerlər əsasən bu vəsaiti hansı sahələrə xərcləyirlər, istifadə edirlər? Qeyd etdiyim kimi, mikro kreditlərlə bağlı da mən istiqamətləri sizə açıqlaya bilərəm. Bildiyiniz kimi, 5 milyon manatdan artıq qeyd etdiyim kimi mikro kreditlər verilmişdi, təbii ki. Burada kənd təsərrüfatının heyvandarlıq istiqamətində bu məbləğ təxminən 4,2 milyon manatdır. Yəni fermerlərimiz daha çox üstünlük verirlər heyvandarlıq istiqamətindən. Bu da onun göstəricisidir ki, heyvandarlıq istiqamətində onlar cəlb etdikləri vəsaiti qısa müddət ərzində daha da çox artıra bilərlər. Yəni istər çöçətmə heyvandarlıq olsun, istər qoyunçuluq olsun, istər digər sahələr olsun ki, bura daha çox üstünlük var və eyni zamanda mən bildirmək istərdim ki, arıçılıq istiqamətinə də mikrokreditlərdə böyük bir ehtiyaclar görülür. Yəni hardasa cari ildə 80-ə qədər fermerimiz, 80 nəfərə qədər fermerimiz bu istiqamətdə, yəni arıçılıq istiqamətində öz kreditlərinə yararlanmağa başlayıblar. Fürsətdən istifadə edərək bildirmək istərdim ki, eyni zamanda cari ildə fermerlərimizə subsidiyaların verilməsi elektron kənd təsərrüfatı informasiya sistemi üzrə davam etdirilmişdi. Yəqin ki, maraqlı olar sizin üçün də, fermerlərimiz üçün də nə qədər məbləğ ucu, nə qədər fermerlərimizə verilib. Artıq fermerlərimizə çatdırılmış məbləğ subsidiyalar üzrə 200 milyon manatın üzərindədir cari il ərzində. Bunun 192 milyon manatı faizlik əkinlərə görə fermerlərimizə təqdim olunmuşdu. 7 milyondan artıq vəsait fermerlərimizə yazlıq əkinlərə görə verilmişdi. Bu subsidiyaların verilməsi qeyd etmək istərdim ki, davam etdirilir və eyni zamanda fermerlərimizə süni mayalanma yolu ilə alınmış buzovlara görə də subsidiyalar verilir. Yəni biz düşünürük ki, cari ilin iyun ayının ortalarına qədər fermerlərimizə veriləcək subsidiyaların həcmi artıq 230 milyon manatın üzərində olacaq. Təşəkkür edirik studiyamıza gəldiyiniz üçün və sağlaşırıq. Çox sağ olun. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanlı İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin bir gəlayəsi olan İqtisadi Zona verilişini izləyirdiniz. Qarşıda valyuta məzəlləsi haqqında məlumatımız da olacaq. Sağ olun. Yenidən görüşmək ümidilə.